Dəqiq və etibarlı xəbər qaynağınız Astıvə Xəbərin saat 16-ya olan buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Anonslarda tanış olaq, daha sonra ətraflı. Qubadlının işğaldan azad olunmasından 4 il ötür. Prezident İlham Əliyev bununla bağlı sosial media hesabında video paylaşım etdi. Gürcüstanda MSK binasının bloklanması veya ele geçirilmesi 15 ile kadar hapsle cezalandırılacak. Seçki öncesi vəziyet haqda Tbilisiyə birbaşa bağlantıdan biləcəksiniz. Ankara'da 5 nəfərin ölümünə səbəb olan terror aktı ilə bağlı məsuliyyəti PKK üzərinə götürdü. Türkiyə ordusu terror qruplaşmasına aid 120 hədəfi məhv etdi. Piyada zonası genişləndirilir, mikromobillik xətləri uzadılır. Yeni layihə ilə əlaqədar İçəri Şəhər və Əziz Əliyev küçəsinə nəqliyyatın girişi məhdudlaşdırılır. Bugün Qubadlı şəhərinin işğaldan azad edilməsindən 4 il ötür. Prezident İlham Əliyev Qubadlının işğaldan azad edilməsinin il dönümü ilə bağlı rəsmi sosial şəbəkə hesablarında paylaşım edib. Paylaşımda deyilir, zəfər tariximiz Qubadlının Ermənistan işğalından azad edilməsindən 4 il ötür. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Qubadlı şəhəri. Dünən mən artıq bu barədə Azərbaycan xalqına bu sevincli xəbəri verdim. Bir daha bu şad xəbəri bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Artıq keçmiş məcburi köçkünlər ümidlə yaşayırlar. Qürurla yaşayırlar. Mənim üçün ən böyük mükafat budur. Və bundan sonra ən böyük vəzifə bu torpaqları yenidən qurmaqdır, yenidən bərpa etməkdir. Qarabağ! Qarabağ! Qubadlıya öz sahibləri qayıdır. Qubadlının işğaldan azad edilməsi tarixi hadisədir. Oktyabrın 25-də Qubadlı şəhərinin azad edilməsi bizim qələbəmizi yaxınlaşdırdı. Avropa parlamentində Azərbaycana qarşı qəbul olunan qətnaməyə İtaliyadan da sərt reaksiya gəlib. İtaliya Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini Edmundo Çirielli Avropa Parlamentinin qətnaməsini tənqid edib. Çirielli bildirib ki, qətnamə hüquqi və tarixi saxtakarlıqla doludur. Məhz Ermənistan qeyri-qanuni olaraq 30 il ərzində nəinki Dağlıq Qarabağı, həm də ondan 2 dəfə böyük olan və yalnız azərbaycanlıların yaşadıqları ərazini işğal etmişdi. BMT-nin müstəqil hesabatlarından da göründüyü kimi, ermənilərin regionu tərk etmələrinə görə məsuliyyət daşıyan Azərbaycan deyil, bu regionun erməni separatçı rəhbərliyinə havadarlıq edənlərin retorikasıdır. İtaliyalı diplomat deyib ki, beynəlxalq səviyyədə Azərbaycan ərazisi kimi tanınan həmin bölgədə yaşayan erməniləri qorumaq bəhanəsi ilə Ermənistanın başlatdığı müharibə nəticəsində 750 mindən çox azərbaycanlı öz torpaqlarından didərgin düşməyə məcbur olub. Azərbaycanlılar hələ də öz torpaqlarına qayıda bilmirlər, çünki onların şəhərləri yerlə yeksan edilib və hər yer hələ də minalanmışdır. Vəziyyətdədir, deyə Çirielli vurğulayıb. Gürcüstan xalqı öz taliyini müəyyənləşdirməyin astanasındadır. Bu mühüm dövrdə Astıvə Xəbər komandası da Gürcüstandan məlumatları anbağını ötürür. Bugün isə sükut günüdür. Bundan öncəki buraxılışımızda xüsusi müxbirimiz Ruslan Həsənov seçki öncəsi hazırlıq və ümumiyyətlə prosesin gedişatı, məntəqələrin sayı haqda məlumat vermişdi. İndi isə mövzuya digər aspektdən baxacaq. Gürcüstana ezam olunan əməkdaşımız Fidan Şakir qızının bizə yeni məlumatları var. Fidan, buyurun, eşidək məlumatlarınızı. Thank you.
Avropa ailəsinin bir parçası olmaq Gürcüstan və Gürcü xalqı üçün tarixi bir qərar olacaq. Başnazir İrakli Kobakidzenin Euronews telekanalına müsahibəsində dediyi bu sözlər seçki qabağı xüsusi diqqət çəkdi. Bəli, sabah həqiqətən də Gürcüstan Respublikası və Gürcü xalqı üçün tarixi qərarın astanasıdır. Sabah tarixi gündür bu xalq üçün. Məhz sabah Gürcü xalqı öz taleyini müəyyənləşdirəcək parlament seçkiləri ilə biz isə parlamentin elə önündən canlı bağlantıya qoşuluruq. Mən xüsusi diqqət çəkmək istəyirəm. Artıq seçkiyə bir gün qala təhlükəsizlik qüvvələri də gücləndirilmiş iş rejiminə keçib. Bugün isə nisbətən, yəni digər günlərlə müqayisədə daha sakitlikdə paytaxtda. Bildiyiniz kimi ötən günlərdə müxalif qüvvələrin və hakim partiyanı dəstəkləyən şəxslərin aksiyaları keçirilirdi şəhərdə. Bugün isə nisbətən daha sakitlikdir. Xüsusilə belə deyək, seçki öncəsi açıqlamalar diqqət çəkir. Onlar arasında ən xüsusi yeri elə az əvvəl vurguladığım Başnazirin Euronews telekanalına müsahibəsi idi. Biz də sabah da ATV Xəbər komandası olaraq seçkilərlə bağlı, Gürcü xalqının tarixi qərarı ilə bağlı canlı bağlantılara qoşulacaq və seçki prosesini anban ötürməyə davam edəcək. Həmçinin Azərbaycan televiziyası olaraq Gürcüstanla bağlı, Gürcüstanın tarixi seçimi və Qərb-Rusiya qarşıdurmasının Gürcüstan səhifəsi, Qərbin Cənubi Qafqazdakı yeni planı ilə bağlı növbəti sənədli filmimiz olacaq. Həmin filmin çəkilişləri üçün elə buradayıq. Hələlik isə deyəcəklərim bundan ibarət də az əvvəl də qeyd etdiyim kimi sabah seçki prosesini anban ötürməyə davam edəcək. Sözü sizə ötürürəm. Buyurun. Təşəkkür edirəm sizə Fidan, əməkdaşımız Fidan Şakir qızı Gürcüstanda seçki öncəsi proseslə bağlı bizə məlumatları çatdırırdı. PKK terror qruplaşması 2 günə əvvəl Ankarada 5 nəfərin ölümü ilə nəticələnən silahlı hücuma görə məsuliyyəti üzərinə götürüb. Qruplaşma Türkiyə Aerokosmik Sənaye Şirkəti TUSAŞ-ı hədəfə alan hücumun PKK üzvləri tərəfindən həyata keçirildiyini açıqlayıb. Türkiyə ordusu isə TUSAŞ-a hücumun intiqamını almaqda davam edir. Türkiyə Milli Müdafiə Nazirliyi Suriyə və İraqın şimalında olan 18 PKK terrorçusunun məhv edildiyini açıqlayıb. Oktyabrın 23-dən bu vaxta dək PKK-ya aid 120-dən çox hədəf dəqiq hava zərbələri ilə vurulub. Türkiyənin Daxili İşlər Naziri Əli Yerlikaya isə qırmızı bülsenlə axtarışa verilmiş PKK terrorçusu Ramazan Aktaşın Mardin'də keçirilən əməliyyatda zərərsizləşdirildiyini açıqlayıb. Digər tərəfdən ölkənin 31 vilayətində keçirilən Gürzirmə əməliyyatında PKK-YPG-nin 176 üzvü saxlanılıb. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hücumlar səngimir. Kiyev vilayətində Rusiyaya məxsus puanın qalıqları elektrik xəttini zədəliyib. Bu barədə Kiyev vilayət hərbi administrasiyasından bildirilib. Hadisə yerində başlayan yanğın söndürülüb. Ümumilikdə gecə saatlarında Kiyev üzərində 15 kamikadze dron vurulub. İlkin məlumatlara görə itki yoxdur. Digər tərəfdən Rusiyanın Su-34 təyyarəsi Ukrayna silahlı qüvvələrinin Kherson vilayətində Kakhovka istiqamətində komanda məntəqəsini bombalayıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə havadan kəşfiyyat zamanı Ukrayna hərbçilərinin olduğu bina aşkar edilib. Nazirlik həmin komanda məntəqəsinin vurulduğu anın görüntülərini yayımlayıb. Oktyabrın 27-28-də Şimali Koreya hərbçiləri döyüş bölgələrində Rusiya tərəfindən vuruşacaq. Bunu Ukrayna Silahlı Qüvvələrinin Ali Başkomandanı Aleksandr Sırskinin məruzəsindən sonra Ukrayna Prezidenti Volodimir Zelenski açıqlayıb. Zelenskinin sözlərinə görə Şimali Koreyanın hərbi əməliyyatlarda faktiki iştirakı yumulmuş gözlər və çaşqın şərtlərlə deyil, həm Moskva, həm də Pxenyanı cəzalandırmaq üçün ciddi təzyiqlə qarşılanmalıdır. Dünya Rusiyanın həqiqətən nə istədiyini açıq şəkildə görür və bu müharibəni davam etdirməkdir. Ona görə də dünya liderlərinin prinsipial və sərt reaksiyasına ehtiyac var deyə Zelenski Telegram kanalında yazıb. Livanda hərbi əməliyyatları davam etdirən İsrail ordusu Qəzza zolağında da hücumlara ara vermir. Son məlumatlara görə anklavın cənubuna Xan Yunisə zərbələri 14 az yaşlı olmaqla 33 nəfərin həyatına son qoyub. Beyt Lahiyə şəhərində isə Qəzzanın şimalında fəaliyyət göstərən az sayda tibb müəssisəsindən biri hücuma məruz qalıb. Kamal Advan xəstəxanasının bombalanması nəticəsində xeyli sayda uşağın həlak olduğu bildirilir. Onların dəqiq sayı açıqlanmır. Əl-Cəziranın məlumatına görə İsrail hərbçiləri xəstəxanada kütləvi həbslər həyata keçirərək saxlanılanları dindirmək üçün naməlum istiqamətə aparırlar.
Bakıda COP29 iştirakçıları üçün noyabrdan etibarən 9 informasiya mərkəzi yaradılacaq. Bunlardan 7-si şəhərdə, daha 2-si isə havalimanları istiqamətində olacaq. Bunu COP29 Azərbaycan Əməliyyat Şirkətinin ziyarətçi təcrübəsi üzrə şöbə müdiri İlkin Cavadov jurnalistlərə açıqlamasında deyib. Həmçinin COP29 ilə bağlı məlumatlılığın artırılması üçün çağrı mərkəzinin yaradılacağı da açıqlanıb. Əlavə olaraq da havalimanı ərazisində və Koroğlu metrosu ərazisində də müəyyən istiqamət verici və məlumat verici işarələr yerləşdiriləcəkdir ki, bilavasitə ziyarətçilərin getdiyi məkana və axtardığı məkanı daha rahat və tez şəkildə tapmalarına şərait yaradacaqdır. Olimpiya stadionunun ətrafında çoxlu sayda müvəqqəti tikililər yaradılıb, hansı ki konfrans zalları o məkanlarda yerləşəcək və o yeni yaradılmış məkanların rahat şəkildə ziyarətçilər tərəfindən və tədbir iştirakçıları tərəfindən tapılması üçün rəqəmsal xəritə yaradılmışdır və həmin rəqəmsal xəritə vasitəsilə tədbir iştirakçıları rahatlıqda A nöqtəsindən B nöqtəsinə marşrut izləyərək həmin məkana çata biləcəklər. Bakıda mobilliyin transformasiyası proqramının icrası çərçivəsində oktyabrın 27-sindən paytaxtın mərkəzi hissəsi Çərişəhər və Əzizəliyev küçəsi ilə bağlı təklif edilən layihənin icrasına başlanılacaq. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən bildirilib. Qeyd edilib ki, layihə ilə bağlı İçərişəhərə giriş məhdudlaşdırılır. Qoşaqala qapları qarşısında olan meydanda turist avtobusları üçün xüsusi məntəqələr yaradılacaq. Eyni zamanda Əzizəliyev küçəsində avtomobil hərəkəti tam məhdudlaşdırılacaq. Bununla paralel təbii içəri şəhər sakinləri və orada yerləşən beynəlxalq nümayəndəliklər, texniki, mənzil kommunal, operativ, təchizat zəncirinə aid avtomobillər istisna olmaqla bütün başqa avtomobillərin içəri şəhərə daxil olması məhdudlaşdırılacaq. Nərimanov rayon prokurorluğunda açıq qapı günü təşkil edilib. Media və qeyri-hökumət təşkilatları nümayəndələri prokurorluq əməkdaşları üçün yaradılan iş şəraiti ilə tanış olublar. Aşkarlıq və şəffaflıq vətəndaş məmnunluğunun təmini istiqamətində görülən işlərdən danışılıb. Həmçinin həyata keçirilən hüquqi institusional islahatlar barədə məlumat verilib. Daha sonra inzibati bina, eləcə də kriminalistik texnika ilə əyani tanışlıq olub. Məqsəd prokurorluq orqanlarının iş fəaliyyəti, əməkdaşların iş şəraiti ilə əyani olaraq ictimaiyyətin, media nümayəndələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin tanış edilməsi idi. Eyni zamanda biz bu tədbirdən sonra Yaşıl Dünya üçün Hüquqi Yeniliklər adlı seminar keçirdik. Seminar zamanı Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində çıxışlar oldu, faydalı fikir mübadilələri aparıldı və əminliklə bildirmək istərdik ki, bu platforma vasitəsilə səsləndirilən fikirlər, təkliflər gələcəkdə öz töhfəsini verəcəkdir.